Bismillah. Altıncı hissi çox güclü olan bürclər. Altıncı hissi intuisiya bəzi bürclərdə doğuşdan daha güclü olur. Bu bürclər insanları, hadisələri və enerjiləri sanki hiss edərək anlayırlar. Ən güclü altıncı hissə sahib bürclər bunlardır. Balıq. Balıqlar ən güclü intuisiya sahibi hesab olunur. Onlar insanların gizli niyyətlərini belə tez hiss edir. Bəzən yuxuları belə xəbərdarlıq kimi çıxır. Əqrəb. Əqrəblər çox dərin və psixoloji baxımdan güclüdür. Yalanı dərhal hiss edir. Kiminsə iç yüzünü gizlətməsi çətindir. Xərçəng. Çox həssas və emosionaldırlar. Ətrafındakı insanların hisslərini dərhal tutur. Kimin nə düşündüyünü hiss edə bilir. Qız. Qızların intuisiya ilə yanaşı güclü müşahidə qabiliyyəti var. Kiçik detallardan böyük nəticə çıxarırlar. Bu da sanki altıncı hiss kimi görünür. Dolça. Dolçalar gələcəyi hiss etməklə fərqlənir. Onların qəribə, amma çox vaxt doğru çıxan hissləri olur. Nəticə, ən güclü altıncı hiss balıq, əqrəb və xərçəng bürclərindədir. Amma unutma, hər kəs öz intuisiya qabiliyyətini inkişaf etdirə bilər.